Salam, xoş gördük. Bugün sizlerle çok lezzetli, uşaqdan böyüye herkesin seveceği pankeç reseptini bölüşeceğim. Evvelce bir boş qaba 2 ədəd yumurtanı vırıb mikserle karıştırıram. Siz istəsəniz, el çırpıcısı ilə də karıştıra bilərsiniz. Sonra 3 xörək qaşığı şəkər tozunu yumurtanın içinə az-az əlavə edə-edə qarışdırıram. Şəkər tozu yumurtanın içində tam həll olduqdan sonra 200 ml süd, 1 paket vanil, 1 paket qabartma tozu, stəkan yarım un əlavə edib qarışdırırıq. Qeyd edim ki, mənim istifadə etdiyim stəkan ölçüsü 200 ml-dir. Əvvəlcədən istədiyimiz tavanı azca duru yağla yağlayırıq. Sonra pankeçlərimizi pişirməyə başlayırıq. Pankeçin üstü göz-göz olduqda çeviririk. Artıq pankeçlərimiz hazırdır. İndidən hazırlayan hər kəsə nuş olsun. Videonu izlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, bəyən düyməsinə basıb, kanalıma abunə olmağı unutmayın. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik!